Salam, kanal 13-in efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Fevralın 18-də vətəndaşlar Bəxtiyar Mahmudov və qohumu Elşan Abbasov nişanı məlum olmayan avtomobillə Tərtər rayonunun işğaldan azad edilmiş Talış kəndində tank əleyhinə minaya düşüblər. Bu barədə fevralın 19-də rayon prokurorluğu məlumat verib. Məlumata görə aparılan istintaqla qeyd edilən şəxslərin işğaldan azad olmuş əraziyə gələrək avtomobildən enmələri, Bəxtiyar Muradovun avtomobilin ön hissəsinə keçərək minaya düşməsi müəyyən edilib. Bildirilir ki, hadisə yerinə keçirilən baxış zamanı həmin ərazidə meyit fragmentləri aşkar edilib. Həmin fragmentlərin Bəxtiyar Muradova aid olub-olmamasını müəyyən etmək məqsədi ilə məhkəmə tibbi genetik ekspertizası təyin edilib. Eyni zamanda hadisənin şahid olmuş Elşan Abbasov dindirilib. Azərbaycana aid olan bəzi sosial media resurslarında erməni mənbələrinə istinadən güya Ermənistan Milli Təhlükəsizlik Xidmətinin rəhbəri Armen Abazyan, Rusiya sülh məramlı kontingentinin rəhbəri General Rüstəm Muradov, Azərbaycan Dövlət Təhlükəsizlik Xidmətinin sədri Əli Nağıyev və Araik Artunyan arasında su qovşanı görüş keçiriləcək kimi başlıqlarla məlumatlar dərc edilib. Məsələ ilə bağlı Dövlət Təhlükəsizlik Xidməti xəbərdarlıq yayıb. Məlumatda deyilir ki, Dövlət Təhlükəsizlik Xidməti bu qəbil dən olan xəbər və paylaşımları qəti şəkildə təqzib edir və diqqətə çatdırır ki, indiyədək Azərbaycan və Ermənistan təhlükəsizlik xidmətləri rəhbərlərinin baş tutmuş görüşləri barədə ictimaiyyətə ardıcıl məlumatlar verilib. Azərbaycanın dövlət maraqlarının, ərazi bütövlüyünün və təhlükəsizliyinin etibarlı təmin olunması ilə bağlı məsələlərin cəmiyyətdə həssaslıqla qarşılandığı nəzərə alınaraq, bundan sonra da belə görüşlər barədə ictimaiyyətə məlumatlar veriləcək. Bir daha ölkəmizin kütləvi informasiya vasitələrində və sosial mediada ümumi dövlət mənafelərinə ziyan vuran, həmçinin düşmən dairələri tərəfindən bilərəkdən sosial şəbəkələrə ötürüldüyü istisna olunmayan, Azərbaycanda ictimai rəyi çaşdırmaq məqsədi güdən, əsassız və dəqiqləşdirilməmiş xəbərləri yaymamağa çağırır, belə halların yol verilməzliyini qeyd etməklə yalnız dövlət qurumlarının rəsmi məlumatlarına istinad olmasını xahiş edirik deyə Dövlət Təhlükəsizlik Xidməti bildirib. Rusiya Federasiyası Mülki Müdafiə, Fövqəladə Hallar və Təbii Fəlakətləri nəticələrinin aradan qaldırılması üzrə Nazirliyinin İmprotexniklərdən ibarət qrupu Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyinin əməkdaşları ilə birlikdə işğaldan azad olunmuş torpaqlarımızın minalardan təmizlənməsi əməliyyatına davam etdirir. Fövqəladə Hallar Nazirliyinə verilən məlumata görə birgə fəaliyyət nəticəsində bugünədək ümumilikdə 880 ədəd mina və 27 ədəd partlamamış sursat aşkar olunaraq müvafiq qaydada zərərsizləşdirilib. Minalardan 390 ədədi piyada əleyhinə, 490 ədədi isə tank əleyhinə olan minalardır. Qadınlardan ibarət Azərbaycan millisi Avropa çempionatının seçmə mərhələsində növbəti oyunu keçirib. D qrupunda yer alan yığma 7-ci maçında Bakıda İspaniya ilə üz-üzə gəlib. Ask Arenadakı qarşılaşma qonaqların 13-0 hesabı qələbəsi ilə başa çatıb. İspaniya seçməsinin heyətində qulları 21, 24, 30, 31 və 87-ci dəqiqələrdə Esther Gonzalez 33, 43, 67, 82 və 90-cı dəqiqələrdə Jennifer Hermoso, 57-ci dəqiqədə Marina Caldente, 75-ci dəqiqədə Eva Navarro və 84-cü dəqiqədə Niraya Esagirye vurub. Bu nəticələrdən sonra xallarını 19-a çatdıran İspaniyalılar final mərhələsinə vəsiqəni təmin ediblər. Xalı olmayan Siyasət Əskərovun başçılıq etdiyi kollektiv isə sonuncu pillədə qalıb. ABŞ-ın NASA-ya məxsus perseverans aparatı Marsa iniş edib. Aparatın buraxılması və inməsi onun Mars atmosferinin üst qatına çatacağı zaman baş tutub. Onun sürəti əvvəlcə saatda 20 min kilometr, daha sonra isə saatda 3,2 kilometr təşkil edib. Aparatın 3 trosla Yezero kraterinə yumuşaq şəkildə inməsi gözlənilirdi. Bu, Marsa ilə NASA-nın 5-ci kosmik aparatıdır. Perseverans Marsdakı çökmə süxurların xüsusiyyətlərini öyrənməklə yanaşı, həm də göyərtəyə quraşdırılmış xüsusi kabinetdə bunların nümunələrini toplayacaq. Burada saxlanılan minerallar Marsa göndəriləcək Avropa Kosmik Agentliyi və NASA-nın xüsusi müştərək missiyası ilə planetimizə gətiriləcək. Həmin missiyanın 2026-cı ildən tez baş tutacağı gözlənilir.
Türkmenistan'da olduqca maraqlı və bir o qədər də üzücü olay baş verib. Belə ki, Türkmenistan'da 14 yaşlı cüdoçu Süleyman Tursunbayev yarışın finalında Prezident Qurbanqulu Berdiməhəmmədovun qohumu ilə qarşılaşıb. Təşkilatçılar Tursunbayevə təklif ediblər ki, Prezidentin qohumunu udussun, o da əksin edib, onu məğlub edib. Yarış bitəndən sonra cüdoçunun müəllimini də, özünü də öldürəsinə döyüblər. 14 yaşlı idmançı xəstəxanada həyatını itirib, müəllim isə ağır vəziyyətdədir. Sabah Ermənistan müxalifəti geniş miqyaslı etiraz aksiyası keçirəcək. Hökumət binası qarşısında keçiriləcək aksiyada əsas tələb baş nazir Nikol Paşinyanın istefası olacaq. Aksiyanı bir neçə əsas müxalif siyasi qüvvələr birgə təşkil edəcək. Ermənistan mətbuatında artıq təhlükəsizlik qüvvələrinə müvafiq tapşırıqların verildiyi və etirazların xüsusi amansızlıqla yatırılacağı barədə xəbərlər dərc olunub. Qeyd edək ki, bir neçə gün öncə müxalifət keçmiş prezidentlər Robert Koçaryan və Serj Sarkisyanın, eləcə də əsas müxalifət partiyalarının liderlərinin iştirakı ilə aksiya ilə bağlı texniki təşkilati məsələləri müzakirə etmək üçün geniş siyasi spektri əhatə edən toplantı keçirilmişdi. Görüş zamanı mühüm məsələlərdə ortaq hərəkət etmək barədə ümumi razılıq əldə olunub və 20 fevral tarixində aksiya təyin edilib. Rusiyada dəmir yolunda bədbəxt hadisə baş verib. 25 ton yük daşıyan vaqonun reisdən çıxması nəticəsində 25 vaqon toquşaraq hərəkətsiz vəziyyətdə qalıb. Hadisə yerinə aidiyyatı qruplar gəlib, vaqonların dəmir yolundan yığışdırılması üçün çoxlu sayda texnika cəlb olunub. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.